Toydan sonra həyat yoldaşı ilə səyahətə getmədi, yemək yeyib pul qazandı. Yeni ailə quran xanım Türkiyənin Dənizli bölgəsinə yollanır və orada restoranlardan birində rekorda imza atır. Deməli, Feyza adlı təzə gəlin restoranda bir yarışa qatılır və 37 dəqiqə ərzində 255 çöp şiş kebab, 1 lavaş, 3 ayran və salat yiyərək 26 min lirə, bizim pulla 2800 manata yaxın pul qazanır. Feyza deyir ki, illərdir ki, bu yarışmaya hazırlanırdı. Əvvəllər onun çəkisi 150 kilogram olub. Sonradan arıqlayaraq 58 kiloya düşüb. Arıqlamaqda məqsədi isə sırf bu yarışmaya qatıla bilməkdi və nəhayət istədiyi oldu. Beləliklə sonda həm qarnını doyurdu, həm də qazanc əldə etdi.